Balakən rayon polis şöbəsinə daxil olmuş məlumat əsasında rayonun gərəkli kənd sakinləri Məhəmməd Nəsrüddin oğlu Abdullayevin, Məhəmmədin qardaşları Mühiddin və Elçinin və kənd sakini Oktay İsaoğlu Dibirovun yaşadığı evlərdə əməliyyat axtarış tədbirləri keçirilib. Onların yaşadığı evlərin çardaq və digər yerlərindən ümumi çəkisi 1 kilogram 115 qram olan narkotik vasitə hesab edilən qurudulmuş marixuana aşkar edilib. Həmin şəxslər qabaqcadan əlbir olaraq yaşadıkları Balakən rayonu Gərəkli kəndinin dağlıq massivində qabaqcadan əlbir olmuş bir qrup şəxs əlində külli miqdarı narkotik təbiətli çətənə bitkilərini əkərək qanunsuz olaraq saxladıkları narkotik vasitəni əldə etmişlər. Aparılan ilkin istintaq zamanı məlum olub ki, saxlanılan şəxslər Gərəkli kəndinin yaxınlığında, yüksək dağlıq ərazidə kultivasiya üsulu ilə 45 ədəd narkotik tərkibli bitki hesab edilən çətənə bitkisi əkib və evlərindən aşkarlanan narkotik vasitə hesab edilən marxuyananı da həmin bitkilərdən əldə ediblər. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlayıb. İstintaq tədbirləri davam etdirilir. Gülgəz Mustafayeva, Vüsal Əcərçiyeva, Bəşir Rəhimov, Balakən.